Salam hörmətli müəllimlər. Mən təhsildə inkişaf və araşdırma mərkəzinin informatika müəllimi Xəlilova Yeganə. Bu gün sizlərə məktəbli bir sual izahını təqdim edirəm. Deməli mövzumuz say sistemlərinə aiddir. 34,6875 ədədini onluq say sistemindən ikilik say sisteminə çevirmək lazımdır. İlk olaraq tam hissəni çeviririk, ayrıca kəsir hissəni ayrı. Tam hissəni deməli onluq ədədi ikiliyə çevirməyinin bir neçə üsul var. Birincisi, ardıcıl bölmə, ikincisi, cədvəldən istifadə etməklə. Ardıcıl bölmə üsuluna təqdim eləyək. 34-ü bölürük ardıcıl olaraq 2-yə. 17 dəfə 34, qalıq-qalır 0. 17-ni yenə bölürəm 2-yə. 8 dəfə 2, 16, qaldı 1. 8-i yenə böldük 2-yə. 4 dəfə 2, 8, qalıq-qaldı 0. 4-ü böldük 2-yə, 2 dəfə 2, 4, qalıq 0. 2-ni böldük 2-yə, 1 dəfə, qalıq qaldı 0. Artıq sonucu natamam qismət 2-dən kiçik olanda dayandıq. Və alınan ədədləri əks istiqamətdə düzürük. Deməli, bizim tam hissəmiz 34,10,6875 bərabərdir. Tam hissəmiz olur 1, 3 dənə 0, 1, 0. Və vergülümüzü atdıq. İndi keçirik kəsir hissəni çevirmək. Kəsir hissəni necə çeviririk? Kəsir hissəni çevirmək üçün necə ki tamı çevirəndə ardıcıl bölürdük. İndi ardıcıl vururuq 2-yə. Deməli 0,10,6875-i vururuq 2-yə. Deməli 2 dəfə 5 10 0 1 yadda, 2 dəfə 7 14 1 yadda idi 5. 1 yadda 2 dəfə 8 16 7 yazırıq. Bir yadda 2 dəfə 6, 12, bir də yaddaydı 13. Deməli, 1,10,3750. Və biz buradan tam hissəni götürürük və tam hissəni gəlib yazırıq ilk rəqəmimizin yerinə. Növbəti dəfə qalan ədədi 0,1375 elə yazaq. Sonuncu sıfırı yazmasaq da olar. Vururuq yenə 2-yə. Deməli, 0 dəfə, 2 dəfə 7, 14, 5 yazırıq, 1, 7, deməli, 0. Deməli, 0,750. Burada bizim tam hissəmiz 0 idi. Deməli, 0-ı gətirib yazırıq növbəti rəqəmi yerinə. Qaldı bizim ədədimiz 0,75. 0,75-i yenə vururuq 2-yə. 0,75-i 2-yə vursa, 1,5 alınır. Sonuncu sıfırı nəzərə almaya bilirik. Yenə növbəti rəqəmimizi götürdük, tam hissəni gətirdik, yazdıq növbəti rəqəmin yerinə. Qaldı burada 0,5. 0,5-i yenidən 2-yə vuranda cavab eləyir 1, kəsir hissəmiz 0 qaldı. Yenə tam hissəni götürsək, deməli ədədimiz olur bu şəkildə. Deməli, düzgün cavab olur A variantı. Sağ olun, növbəti suallarda görüşənədək.